harika şovsunda heyecan, sevinç devam edir. Ana ve kızların yarıştığı bu şovda esas məqsəd iştirakçıların həftə ərzində hazırladıkları yemeği tapıb yüksek hal kazanmaqdır. 5 12 nəfərin 6 komandanın oynadığı yarışda ay ərzində hər cütlüyə 600 manat pul mükafatı verilir. Yarış iştirakçılardan cəldlik. Düşbel oldu bu. Cəsarət. İlan ovuna çıxmışam. Onu vurmayanca buradan gedən deyil. Və əsəb sakitliyi tələb edir. Amma bu şovdan udan da, uduzan da əli boş gedir. Ötən verilişimizdə Lalə ilə Gülnarə xanım arasındakı gərginlik son həddə çatdı. Niyə bibim söz deyəndə başınızla, yəni ona lağ mənasından belə-belə eləyirsiniz? Biz şəxsi işindir. Şəxsi işiniz də o. Zeynəb deyəsən, Zeynəblərə, Zeynəbə qədər qoya bilərsən. Çıxın üzünə, bibimin üzünə deyin sözü. Nəyə görə deyirəm bunu? Vaxt vardı, qrup var idi. İndi qrup dağılıb, düzdür? O demək deyil ki, düşmənik. Mən içəri gəlmişəm, görüşmək istəyirəm, üzünüzü çevirib gedirsiniz. Şəkil çəkdirmək istəyirəm, üzünü çevirir gedir. Gedirsiniz, sizin şəxsi işinizdir. Nə siz mənə görə qalmamısınız burada? Nə də mən sizə görə qalmamışam. Sadəcə yuxarıdan aşağı baxmayın. O sizi görmür. Görsə o da sizin cavabınızı verər. Mətbəxdə yaz boğçası hazırlandı. Günün lideri Gülnarə xanım və yeganə cütlüyü oldu. Ülviyə xanım 5 xal toplamısınız. Tamçaçılıq 5 xal. Tərənə xanım 10 xal toplamısınız. Elnarə xanım, siz 9 xal toplamısınız. Acu xanım, siz 8 xal toplamısınız. Gülnarə xanım, 14 xal toplamısınız. Gülnarə xanım isə bu gün nə az, nə çox 18 xal toplayıb və bu günün lideridir. Dəyanət onların söhbətini əhəmiyyətsiz hesab elədi. Amma boş danışmaqdansa sakit olmaq yaxşıdır. Xanımların sözü yenə bir-birinin boğazından keçmədi. Kimə nə demək istəyirsiniz? Kimə nə sübut edirsiniz? Hər kəsin ağlı o qədərdir. Ülviyə xanım ona qarşı deyilənlərə sərt reaksiya verdi. Hər vaxtınız xeyir olsun, əziz tamaşaçılar. Bu gün də inşallah ki, çox gözəl bir gün yaşayarıq. Çünki dünəndən maraqlı söhbətlərimiz qalıb. Bu gün davam edəyərik maraqlı söhbətlərimizi. Əziz analar, gələ bilərsiniz, iştirak edə bilərsiniz. Bunun üçün ekranda gördüyünüz nömrəyə zəng eləyin. Siz də gəlin, həm əylənin, həm də hər ay 600 manat mükafatın sahibi olun. Analar, necəsiz? Siz necəsiniz? Sağ olun, mən də yaxşıyam. Gördüyünüz kimi hər şey qaydasına. Gülərə xanım, nə olub, gülürsünüz? Salam, yaxşıyam. Şükürlər olsun. Hələlik salamatıq. Salamatçılıq. Qızlar, necəsiniz? Sağ olun. Sağ olun, mən də yaxşıyam. İlahə nə var nə? Sağ olun. Yəni, İlahə bu gün ağrıyamam. Nə olub? Səhər dərmanzad içib gəlib. Həqiqətən. Burada dərman verdi, halı pis idi. İndi yaxşısa? Yəni, dilin qatlanar, dala gedərsən, yəni. Gülərə xanım olur, orada uzanır, burada uzanır. Gülərə xanım. Əsma, necədir vəziyyət? Təşəkkür edirəm, iyi. Yaxşı, onlara bax, nə olur, nə məsələdir? Heç nə deyir ki, yaxşı deyil vəziyyət, onu deyil, yəni, ehtiyatımızı görək deyir. Hə, indi yaxşıdır da. Yaxşıdır, hə. Yox, yaxşıdır. Gördün də Zeynəb, Lalə nə dedi sənə? Dedi, ehtiyatımızı görəm, mən başa düşməm, nə ehtiyatı görəcək ilə hansı olur? Sənə atır sözü, indi sən onu başa düşməsin. Mən nə deyə, o mənim sərhədim oradan o tərəfdə. Ya sənə bir tərəfə gəlir çıxır, bir tərəfə gəlir sənə çıxır nə mənada? Yəni, tez ilkin yardım göstərək ki, sevinməyəsən də. Mən narahat olma, ilahiyə sevinən deyiləm, sən heç narahat olma. Yenə sən olsan, dərd yarın. Amma öz aramız deyanət iki gündür, Elnarə xanım, çox sakit deyanı. Hə, dəyanət, nə məsələdir? Boş-boş danışmaqdansa sakit olmaq yaxşıdır. Dəyanət, belə danışıb aləmi bir-birinə qatmaqdansa, elə sussan yaxşıdır. Zeynəb Lalə eşitdiniz. Mən birinci demədim, o dedi ona. Az boş-boş danışın.
Deyənə də bir kəlmə deyir, susur, aləmi qatır bir gülür. Söz tapmayanda həmişə elə deyirlər də. Ha, söz tapmayan. Nə deyidilər? Yəni bu dəqiqə damarını tapdalasa, elə qəşək boşda boş-boş söhbətlər eləyəcək ki. Hə, buyur. Hələ ki sakitdir. O sənə aiddir damar tapdalama. Qaşqozla danışır, o yormur da dinlə. O məndən keçib siz tərəfə. Yox, əstağfurullah. Görün qaşqozla danışmaq necə olur? Yəni necə olur? Habibindən öyrən. Bibin. Sağ ol. Bibi Bibin yaşı ilə 10 yaşı, bibin yaşlansa adam da necə mimika, kipriləri tək-tək. Nervozdan əsməciyə düşəcək. Sən qarşına qalma canım, anası bilər onu kipriyi də, qarşını da, gözünü də. Mənim mimikamı ələ salan birinci siz olmuşsunuz ki, qaş gözlə danışılır. Sənə söz verilməyib, Lali ilə dəyanətdir, sən ara girmişsin. Bir dəqiqə olar məcidə. Nə deyirsəydə analarda da, qızlarda da, yaman belə öskürmək olmaz, asqırmaq olmaz. O da olmaz. Olmaz, bu da taktika olar bir də. Olmaz. Doğrudan da bugün, mən dedim, ax, çox maraqlı. Ülviyyə xanım, siz necəsiniz? Yaxşı. Salamatçılıqdır. Əla. Dünən elə oxumuşsunuz ki, da ondan sonra danışmışsınız. Bugün də oxuyub səhər-səhər yenə orada. Dəyanətin sözü olmasın, boş danışmaqdansa dayanıb qulaq asmaq yaxşıdır. Yaxşı, onda bir görüntümüz var, bu görüntüyə baxaq. Ay, anam bacım, mən narazıyam, istəmirəm elə. Onda elə çıxır ki, Lalə xanım düz eləyib, biz səbirəm, biber vurulmaz, biz vurmamışıq. Lalə biberin başına harfı gəlib, atmayıb. Biberin tumunu havaqdan çıxıbdır yeməyə vurmaq. Hələ nə əcəb onların o yeganə seçildi, normalda o üçün əvvəl yaxşı işdir, axı biz üçün əvvəl. Bəlkə o da nəsə atıbdır, prosto üstə açılmayıb hələ. Ola bilər ki, o da nəsə atıbdır. O hal, oradan silin əcəb. Aha, qəşək misal var, atalarım misal, ay bala. Deyir, cüzəni payızda sayarlar. Həftənin sonuna gələk çataq, görək silinir, silinmir. Niyə bunlar arxa hoppanmamışdan hop deyirlər, gözləsinlər də? Onda görəcəm, Laləniz niyə elə, o gülüş, o təbəssüm var yoxsa yox? Nə Laləyə, nə Təraniyə, mənim bir belə inamım yoxdur. Bəbəyəkdən sizi danışdırmırdılar, salamınızı almırdılar. Söz deyirdiniz, sizə danış, cavab vermirdilər, nə oldu? Gülüşlərə qarşı salam verdim, elə mən günah qalır ki, işitmirəm, şey eləmədim. Belə ola, oyun başqa, bu başqa, saymadı. O səni saymaya-saymaya, sən uşaqda gedib onunla görüşürsən. Saymır, sən heç kimsən olcu. Təranə dönə-dönə sözünü deyir buna, amma heç buna cavab verən yoxdur. Nə Gülyası, nə Gülnarası buna cavab vermir. Raz belə eləyəcəksənsə, onlardan gəlib bizə şikayət eləmə. Gülyə xalanı özü görmədim, deyir ki, keçən əvvəl, burada ən düzgün Aygül və Elnarə oynayır. İndi nə dedi, Gülyə dedi? Nə dedi o? Gülyə dediyini bilir ki, heç. Lalə yaman gülürdü bu gün. Amma bilmir ki, axırıncı gülən yaxşı gülür, 5-ci gülən gülədim, onun bağlı silinəcək. Mən bilirəm ki, nə olur olsun, nə olur olsun, onun bağlı silinəcək. Mənim adi elədiyim bir şeyə görə bağlı silinirsə, onun da bağlı silinəcək. Onun da Esma sağlam, Esma deməsə ki, mənim xəbərim yoxdur bir var bugün. Qəşər Esmanı da qaldıracağım, bir qəşər tərəkəm oynayarım. İnşallah. Eşək-eşək, süzdürəcəm, heç süzdürəcəm o studiyada. Həmşə günlərə xalışılmayacaq ki. Əsma ilə Ülviyə gələndən bu iki nəfər o qədər narahatdır, o qədər narahatdır. Mənə səni danışanda belə-belə oynayırım, elə. Nədir o, nədir? Və Təranə danışanda nə eləyirsən? Başının gözünü oynadır, göz süzdürür, ağız ərdaldan. Niyə, nə olubdur ki? Zeynəb neçə gündür təkrar-təkrar vurğulayır ki, Lalənin xalı kəsilsin, amma mən razı deyiləm. Çünki ən azından mən o biber dolmasını hazırlayanda görünüşcə onlarla bərabər eləmişdim. Sadəcə tərkibində başqa bir taktika işlətmişdim. Bir dənə söz deyim, Aygül xanım. Mən ümumiyyətcə burada hamınız mənim üçün, yəni bu oyunda rəqibsiniz. Kamera stop verəndən sonra hamınız mənim üçün eyni adamsız. Mən hamınızı çox istəyirəm. Kim nə pisliyə eləyirsə, özünü eləyir. Mən hamı ilə mehriban olacağım, güləcəm, danışacağım, öpəcəm də, salamlaşacağım da, salamma alan da sağ olsun, məsəl üçün almayan da sağ olsun. Mən yenə də o böyük bilib, yenə də aşağıda görüşdüm. İnciyə bilər insandır. Nəyəsə əsəbləşə bilər, mənə pis cavab verə bilər. Bu o demək deyil ki, mən ondan düşmənçilik edirəm. Aydındır. Zeynəb? O bizə elə deyilmişdi, elə də olmalıdır. Sən düz eləmişsən, sonra da bizim bağlımızdan silirsən. Çünki biz bir bar vurmamışıq. Biz düz eləmişik, səndən silinməlidir. Təranə xanım. Orada ki, deyirsiniz ki, Zeynəb ki, bəs Aygün xanımla bir yerdə deyirlər ki, Laliyə deyir ki, belə eləmə, elə eləmə. Mən Laliyə ümumiyyətlə gələndə demişdim, yenə də vurğuluyuram. Mən çox səhv elədim. Elə gələndən tək olaydım gerik. Aydındır. Amma düşmənçilik heç kəsdən biz aparmırıq. Yeganə. Aygün xanım deyir, bəlkə yeganədə də nəsə problem olub orada qatıb da, yəni
Birinci bilmədiyi bir şeyi belə deməyin, hər dəfə üstünə basa-basa deyirsiniz. Məndə olsaydı bu vaxtacan da mən heç bir taktikada qayda pozuntusu eləməmişəm. İkinci də deyirik, Tərana xala qaçır gəl şikayət edir, ona görə də qrupumuz dağıldı da. Yəni onlar bizdən çıxdılar, uyğun gəlmədi. O sizin sözünüzdür, ağzınızın əzbəridir, o üstünə basa-basa demək. Mən orada bir kəlmə dedim, diqqətli ol, yaxşı qulağını aç, eşit. Dedim ki, ola bilsin ki, yeganə də nəsə eləyibdir, sadəcə hələ bilinmir. Bizdən xalq fırlananda biz ağzımızı açıq bir kəlmə də söz deməliyik. Çünki olmalıdırsa olmalıdır. Aydındır, uzatmayaq Gülarə xanım. Olar, mən bir dənə qeyd edeyim. Mən danışığımı da bilirəm, hərəkətimi də bilirəm. Dilim var, dilçəyim də var. Vay sizin halınızı, bu bir. İkincisi də ki, dünənki yemək pişirmədə biz qadağa qoymuşlar, duz istiyot qoymuyuz. Özləri duzlu belə şey eləmişəm, zaqqatu eləmişəm, zaqqatu. Abala, nə olmuşdu, duzumuz azıdı və bizi hoydaya götürmüşdünüz. Əcəb eləmişsiniz, bacarana can qurban. O sizin sözünüzdür, Elnara xanım, sizin ailəvizin sözüdür. Aydın, bacarana can qurban. Buyurun, Elnara xanım. Biz nə bişirdiyimizi yaxşı bilirik. Yecaniyə gəlirəm. Yecaniyə qanuna qalası olsa heç vaxt demək ki, mən belə eləmirəm. Makaron məsələsi var idi. Qovurul. O sən qovurmuşunu hamı əzmişdi. O qanun deyil. O bəyəm deyilmişdi. Yox, olmasın. Yox, ona da eşitmirdi, deyir eləmir. Bir də var ki, qayda qoyulsun. Aydındır, aydın, Lalə. Mən onu demək istəyirəm ki, bax, yeganə vurğuluyursan ki, getdi, nə bilim, nə dedi, qrup dağıldı. Mən qrupu dağıdan gün bildirdim ki, siz sadəcə oyundan sonra yenə düşmənçilik aparırsınız. Mən də məcburam. Bax, Elnarə xanımdan düşmən idiniz. Yenə də vurğuluyuram. Yəni, aranız yox idi. Biz də sizə görə onlarla düşmən idi. Stollarına yaxınlaşmırdıq. Bayram vaxtı salamlaşdınız, barışdınız, getdiniz evlərinə qonaq. Mən də məcbur barışanda Elnarə xanım mənə deyir ki, nə oldu, orta pisən oldun. Yəni, qrup buna görə dağılıb. Başqa söhbətə görə deyil. Görüntümüzə baxaq, sonra söhbətimiz davam edək. Gəlsin görüntümüz. Ay qız. Sən nə danışırsan, yox belə, yox elə az. Bizlər hədiyə gələndə nə deyir də Aygüngil? Ki, özümüz qurmuşuq, özümüz tamaşası adından hədiyə gətirmişik. İndi gülü gətiriblər ki, öz üzərini göstərmək ki, güya ki, bunlar dahi belə can bir qəlbdədirlər. Nə oldu bizə gələndə? Bir günlə dostluq, bir günlə nəlik olmaz, elə tanımaq. Bir gün içində oldular can, bırak. Nə oldu bunların? Hamısı boşdur, artist deyirlər, özlərini bir təzə gəl baxı. Bu da gəlib 4 nəfərə tərəf, o tərəfə keçir ki, çox olsunlar, daha bilmirək ki, çoxluqdakı adamı elə o tərəfə aparır, bura-bura aparır. 100 yox, milyon faizə Aygün elə özü alıb gülü verir, deyib ala gətirərsən ora, qoy görsünə, dünən Elnarə gətirdi, tort bu yunda bu gül gətirdi. Bax, dünyalar dağıldı, day, bunlar gül verdilər. Yaşın oduna quru da gelir, Lalə getdi, sən də Tərənənin, dalıca Tərənənin, fitbalarına Tərənənin sözü ilə qrupu dağıtdın, qrup dağıldı, qalmışsın indi ortada tək. Onlar elə bilirlər ki, Aygünlə Elnarə, onlar danışırlar, bir yerdə oturacaqlar, danışacaqlar. Ancaq onlardan nə 4, nə 5 Lalə, nə də ki, bir yaxşı. Çünki Allahın ikisini də gözləmək gələk ki, onlar sənə bu gün gördü Zeynəb neynədi, baxdı ona, sıfır. O qazı, olacaq. Aygün xala, Elnarə xala o qədər, yəni, az bilən deyirlər ki, onlar görsünək bizim qrupda olub, sonra bizdən çıxıb onlara tərəf gedin. Onlar, deyir, o... Gülərlər, danışarlar, amma sirrlərini verməzlər. Onlar elə bilə elə yaxşı qarşılayacaqlar, heç də belə əksinə. Gəlirdi Tərənə ağzına gələn nəsə danışırdı, nəsə deyirdi, biz deyirdi, ay qız olmaz bunu eləmə, onu eləmə, biz olalım, malalıya, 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 malalıya. Gətirdik bu gündür ki, mənim şortma bunlar qabağa gedirlər. Xeyr, birinci gəlmişsən Lalə, bizə qoşulmuşsan. İkincisi, taktikaları gecə qulağım ağrıyırdı, WhatsApp-da yazmaqdan bu olacaq. Səhər gəldi bir dənə soruşurdu, amma mənə axşam axırda deyərsiniz. Necə sən bizi qabağa aparmışsan? Qabağa aparan hamını elə mən olmuşam. Biz sizi yola veririk, biz sizi saxlayırdıq qrupumuzda. Təzə gələnlə də, hə, təzə gələnlə də ucu başlayıblar. Mən istənilədim illər pisdir. O pis qrupumu da heç vaxt tərk edib getmərəm. Oyun xatirinə pis qrupu axıracan davam elətdirəm. Yəni, hər kəs danışacaq, elə söhbət güldən düşmüşkən, Ülvi xanım söz verəcəm, bir gül gəlib bugün studiyamıza. Bu gülü Ağçiçəyimdən göndəriblər. Bizim iştirakçımız Əsmaya gəlib. Bəli, Əsma, Ağçiçəyimdən sənə gəlib bu gül. Təşəkkür edirəm. Çox sağ olun. Niyə gəlib, səbəbini də izah edeyim. Çünki deyirlər ki, bizim həm qonağımızdır, həm də artıq bir Azərbaycan qızıdır. Gəlib, xoş gəlib, səfa gətirib. Bu çiçəklər də sənin üçündür, Ağçiçəyimdən. Təşəkkürümüzü bildirik Ağçiçəyimə. Buyurun, Ülviyyə xanım, sizdən başlayaq. Orada deyildi ki, gülü Aygün xanım alıb verib mənə, mən də onu vermişəm. Ancaq mən qəlbimdə necə olub, necə düşünüb o gülü alıb gətirmişəmsə, onu açıqlamaq istərdim. Buyurun. Mənim özümün qəlbim sınqındır. Nədir? Qəlbim qırıqdır da, sınıqdır. Ülviyyə xanım,
Bu mövzuda sizə təskinlik edə bilməyəcəyik. Çünki xanımlarımızın oyun taktikaları amansızdır. Qəlbiniz burada biraz da qırıla bilər. Hə. O yüzden Aygün Hanım da həmçinin məni kimi adətən ad günü olanda evdə ailədə ailə başçısı gələr evdə hədiyə verər, xanımını təbrik eləyər ya gülnə ya ətirlə. O da onun ailəsində yoxdur. O yüzden mən bir bacı kimi, heç iş yoldaşı kimi yox. Bacı kimi mən o gün ona hədiyə gətirdim ki, qoy onun qəlbi açılsın. Mən xoşlamaram ki, kimsə mənə hədiyə alıb versin ki, bunu gətir orada mənə ver. Köynəyə reklam elədiniz və sonra giymirsiniz bu hanı. Qəlbimə toxunmayız, qəlbim qırıqdır. Qızlar dəyanət salatı hazırlayırlar. Çətin deyil ki? Yox, yaxşı olar, hər halda. Bütün bunlar az sonra. Mənim işim gücüm olmasa mən evlənmirəm və salam. Ramiz, sən özün də çox yaxşı bilirsən ki, hozu özün adam kimi apara bilmir. İt oğlu it. Bu nə itdi, bu nə dəstəri oyana görüb. Hür, ay itim, hür. Dür itim, dür. Bu sözləri özün yazmısan? Bu işçilerin kadar almayı Ramiz. Kendimizin sarımsağından. Medeniyetin olsun, firma zattı bura. Ne de? Malla verin, Hala, sen kimsin? Ben Kerim'in müəlliməsiyəm. Bu güllü kimdi? Dizimin, kollarımın taqəti sensən, ay anə. Bilin de. Bəs gül. Ben köylə deyirəm, ver bura gül. Kerim'e bu gülü senden ötürü almışam da. Bəs ver de. Hala. O da görüşürüz. Sağ ol. Le Petit Maxilie Provence reseptləri. Səhəri xoş əhvalla başlamaq lazımdır. Mənim reseptim Le Petit Maxilie duş gelidir. O, tərkibindəki Provence gülləri və meyvələrinin cövhəri sayəsində dərini yumuşaq edir. Yüksək əhvalını paylaş Le Petit Maxilie ilə birgə. Bütün saç tipləri üçün Provence'ın gözəlliyi reseptləri. Le Petit Maxilie. Öz şampununu seç. Hər kəsin ürəyi doludur. Vaqif toyuna hazırlaşır. Lətafət xala tələbə qızını fikirləşir. Talıb dayı şəriki ilə ətraflı danışmaq istəyir. İndi onlar ürəklərini rahat boşaldacaqlar. Çünki bölgələrdə yeni doğma tarifi ilə danışıqlar 3-cü dəqiqədən sonra pulsuzdur. Qoşulmaq üçün ulduz 138 diyez 5 diyez yes yığın. Baxil, bax nələr mümkündür. Bu çarx fasiləni təsadüfən alanlar və çoxdan planlaşdıranlar üçündür. Fasiliyə cəmi 5 saniyəsi olanlar üçün. 4, 3, 2, 1. Tada! İndi hər axında daha da təravətli olacaq. Əladır, ancaq Brevdə daha asan üsul var. Yeni nəsil Brev güc aktiv. İç hissəsi 40% daha intensiv olan ətir yayımı ilə. Son axına qədər təmizlik və intensiv təravət üçün. Çox sağ ol. Yeni Brev güc aktiv ətir yayımı ilə. Hər kəsin ürəyi doludur. Vaqif toyuna hazırlaşır. Lətafət xala tələbə qızını fikirləşir. Talıb dayı şəriki ilə ətraflı danışmaq istəyir. İndi onlar ürəklərini rahat boşaldacaqlar. Çünki bölgələrdə yeni doğma tarifi ilə danışıqlar 3-cü dəqiqədən sonra pulsuzdur. Qoşulmaq üçün ulduz 138 diyez 5 diyez yes yığın. Baxil, bax nələr mümkündür. Statuslarla məşhurlaşanlar, sosial şəbəkələrdə müəlliflik hüququ necə qorunur? Ona görə bununla mübarizə həmin şəxsin öz tərəfindən aparılır adətən. Bazarlarda qiymət fərqi, eyni məhsul niyə müxtəlif qiymətlərlə satışa çıxarılır? Yəni, elə bir qiymət artımı müşahidə olunmur. Oradan aldıq 60 qəpiyə, onun yol xərci var, gəlir 1 manata bura çıxır. Uşaqlarımız təhlükə ilə oynayır. Gigiyena uyğun materiallardan hazırlanmamış keyfiyyətsiz oyuncaqlar olarlarsa, uşaqlar bu oyuncaqlardan zəhərlənə bilərlər. Satışda olan oyuncaqların hansı zərərləri var? Ən yüngül hallarda dəri formasında kontakt dermatitlər müxtəlif xəstəliklərə səbəb ola bilər. Müasir diş texnikləri. Elə doktora deyirsən, çıxartma. Deyir ki, ziyanlıq eləyə bilər. Amma texniklər bilmir, eləmir.
Peşəkar olmayan adamlar bu işlə məşğul ola bilərmi? Bütün diş texnikləri çalışır ki, diş həkimi kimi işləsin. Bu, əlbəttə düzgün deyil. Səhər 7.50-dən düz 10-a qədər. Gündəmi sizlə birlikdə müzakirə edəcəyik. Günə bizimlə başlayın. Boş-boş danışırlar. Ürək partlayır bu şey, Ülviyyə xanım. Buyurun, Acun xanım. Mən demişəm, əsəbləşmərəm. Onlar hər kəsi öz ürəyinlə ölçür. Hər kəs öz ürəyində kimlər danışır. Yani? İstər Gülarə, Gülnarə, istər Gülarə. Sözünüz deyil. Gülarə, mən danışıram, qoy qutarım sonra. Gülarə, bir saniyə. Gülarə orada deyir ki, bizə hədiyə gəldi belə. Sizə hədiyə gəldi, bir dəfə geyinib köynəyi reklam elədiniz. Bəs sonra geyinmirsiniz, bu hanı? İkincisi, qaytarıblar. Satışa gedibdi, onu hamı bilir. Gülarə orada deyir ki, yaşın oduna quru gedir. Xeyr, qurunun oduna yaş gedir. Bunu da yadında saxla. Yeganəyə gələndə yeganə deyir ki, Elnarə ilə Aygün o qədər də az biləndə öyle. Yəni bizi çox bilmiş adlandırırsan. Hmm. Yadında saxla, həyatda ən gözəl düzlük, biclik, düzlükdür. Bu. Düz ol, hər zaman yolun açıq olsun, işin geçsin. Ən sonda da sözüm yenə də cüt sizədir. Orada söhbət gedir, Ülviyyə xanım danışır ki, bu mənim ürəyim budur, belədir, belədir. Uşaq kimi elə bir baxçada oturlar. Lələlə, lələlə, nə olsun? Kimə nə demək istəyirsiniz, kimə nə sübut edirsiniz? Hər kəsin ağlı o qədərdir. Biz hamımız iştirakçılar, dəyanətdən başqa iki əsr bu həyatda yaşayırıq. Ağlı, düzgün söhbət edirik. Buyurun, Gülarə xanım. Bir dənə də söz deyim. Qəlbimə toxunmayız, qəlbim qırıqdır. Bu söz deyil, bu söz deyil. Bu bir. İkincisi, o qədər qəlbimə toxunublar ki, burada əla. Sonra da ki, köynək sizinlə nə rahat edir paltarlarımız, əzizlərimiz götürüblə sağ olsunlar. Burada tanış olunub, Allah bu reality show-un canı sağ eləsin ki, biz belə dost tartmışıq. Bu bir, iki. O sizin sözünüzdür ki, tanışlarımız götürüb. Biz də həmin sözü sizə qaytarırıq. Aydın Gülarə xanım. Buyur, Lalə. Demək istəyirəm ki, bax, qrup parçalanıb da, Gülnarə xanım, mən niyə sizdən düşmənçilik eləmirəm? Bu qrup dağıldı da, hərə özü üçün oynadı da. Hələ... Yox, indi, yəni nə edir? Siz deyirsiniz ki, gəlmişdiniz, qaldınız. Gəlmişdim, indi güc birlikdədir. Yəni, nə sizə görə biz irəli getməliyik, nə mənə görə biz irəli getməliyik. Hamımız birlikdə irəli getdik. İndi parçalanmışıq, nə Gülyə xanımdan, nə sizlə, nə istər Ülviyyə xanımdan. Yəni, heç birində mənim düşmənçiliyim yoxdur. Təkəm indi, buraca üzr istəməliyik. Yəni, vurmaq fikriniz var, çıxartmaq fikriniz varsa, canınız sağ olsun. Mən yenə deyincimərəm, oyundur bu. Düşmən deyilim ki. Yecanə buyur. Ülviyyə xanım, üzümü sizə tutuyayım. Bugün də gözəl görsənirsə, hər sən də üzümü çörüb sizə salam vermək istəyəndə üzünüzü döndərib gedirsiniz. Bu bir. İkincisi, o bacı saydığınız insan siz burada yox idiniz. Bəlkə də izləməmsiniz. Bizə gələn hədiyəni elə deyirsiniz, içində necədirlər, elə fikirləşirlər. Onu təkrar qaytardıq. Üçüncü də, o paltarınız çox gözəl yaraşır. Bacılarınız sizi ələ salmayıblar belə kobud çıxsa da deyəcəm. Mənim anam da elə kofta girmişdi, qaranmış olaraq səslənmişlər. Dünən Ülviyyə xanım işi belədir. Dünən Ülviyyə xanım gül gətirdi, bu xanımın ürəyini açdı. Bu xanım, mən də qayıtdım, dedim ki, gözəl insana hər gün bayramdır. Bu xanım qayıdıq, deyir ki, astadan. Dəlik, düzdürcə, dəliyə hər gün bayramdır. Sizin də ürəyinizin aşmağı budur da. Gülarə xanım, Gülarə xanım. Bir də söz deyib, Ülviyyə xanım, bir də siz burada ağzınızı açıb, nəsə artıq, smaylikə oxşuyursa, nə əsəbindən qıpqırmız qızarmısa. Gülarə xanım, indi çəkib Ülviyyə. Onsuz da mən Gülyə xanımın xasiyyətini bilirəm. Kim təzə gəldi, özünə sərf eləyəni deyəcək, sərf eləməyəni yox. Gördü ki, Ülviyyə xanım biz tərəfədir, başladı Ülviyyənin üstünə düşməyə. Bir yandan sevinirəm ki, mənim canım qutaldı Gülyə xanımla. Bir yandan da kədərlənirəm ki, Allah səbir versin Ülviyyə xanıma. Ülviyyə xanım, gərək məni bağışlayasız. Amma bu yerdə bu qəzəli deməmək günah olardı. Gəldin də niçin pəmbə buludlar kimi axdın? Bilməm niyə getdin, niyə döndün, niyə baxdın? Mən bilmirəm ki, mən bura gələn bir gündən Gülarə xanıma nə eləmişəm ki, o məni istəmir. Yəqin ki, mən ondan gözələm, yaxşıyam, cəlb ediciyəm. Hamı məni sayır, hörmətimi saxlayır, o özdən onun gözü məni götürmür. Bugün də mənim platyama güldülağ elədi, mənə dedi, Simalik oxşuyursan. Mənim platyama nə olub ki?
Yaxşı, mən belə baxıram ki, bu söhbəti yəni dartsaq, nə qədər uzanacaq. Elə isə analar, buyurun zəhmət olmasa gözləmə otağına. Qızlar isə bu həftəyə olan özlərinin ikinci yeməyini bişirsinlər. Belə əziz tamaşaçılar, analar gözləmə otağına yollandılar. Qızlar isə yemək bişirməyə başlasınlar. Deyirəm ki, yox, Instagram, Facebook səhifəsindən dəstək olmağınız bəsdir, bizdə belə bir şey yoxdur. Hə. Onlara da təşəkkür edirəm, dəyərli vaxtınızı ayırıb izləyirsiniz. Bəli, bəli. Çox sağ olun. Yəni, burada bir reality show-dur, sizin üçün də maraqlıdırsa çox suallar verirsiniz, bu necə oldu, o necə olur, bu necə olur. Gəlib iştirak eləyə bilərsiniz, izləyici kim də mənə ilə gəlir ki, bəli, icazə verərlər, gəlib burada iştirak eləyə bilərsiniz. Buradan Lale, bax sözü və qüvvət deyim ki, əziz tamaşaçılar, kimsə istəyirsə, gəlsin burada canlı-canlı izləmək istəyirsə, buyursun gəlsin. Biz daima bizim bütün tamaşaçılara bu studiyada gözümün üstə yer var. Bəzilə, nə var yəni istəyir, gəlin. Bəzilərinə şübhəli gəlir də, inandırıcı gəlmir ki, siz orada pul mükafatı alırsınızmı və yaxud da səs verməyə kimsə sizə müdaxilə eləyirmi, qarışırmı. Yəni, bilmək istəyirsinizsə, gəlib iştirak eləyə bilərsiniz. Biz gözləmə otağında səs verəndə siz görə bilərsiniz ki, həqiqətən də oturub iştirak eləyə bilərsiniz ki, hər şey burada realdır, doğrudur. Yəni, əslində, nədir Zeynə? Elə bilim, bıçağı atırsan oradan Laliyyə fərəm. Ola bilər, o da ola bilər. Gəlib görə bilərsiniz burada. Yaxşı, Lalə, sən bir dənə de görüm, yeməyi hal-hazırda, salatı nə cür hazırlayırsınız və bu yuxanı nədə istifadə eləyəsən? Buyur, Məli, izah edə. Burada bütün ərzaqları, yəni yer kökü, yumurta, kartof, bunları xırda-xırda doğruyuruq. Biraz da göğərtini xırda doğrayıb içinə qatırıq. Lavaşı, yəni tort xəmiri kimi də belə deyək, qoyuruq və bunları ərzaqları üzərinə çəkib, mayonezlə yeni bir lavaşı üzərinə gəlirik. Belə-belə qat-qat qoyandan sonra Holland pendirini də üstündən keçirdirik yorkadan və sonda da göyərti ilə üstündə bəzək veririk. Bir də üzrürsəm, içində toyuğun döşəti də var. Ay, sağ olun. Əla, əla, nə yaxşı. Lalə, deməli, Göyçaydan Həsən səni dəstəkləyir, yazıb ki, Laləni dəstəkləyirəm. Buradan bütün Göyçaya salamlar olsun. Hamınıza təşəkkür edirəm. Leyrişdən isə, yəni, Balaca Qız. Balaca Qız 1983. Yəni, profil adı belədir, Balaca Qız. O da səni dəstəkləyir. Təşəkkür edirəm, bilirəm. Buradan bütün Leyrişə də salamlar olsun, Göyçaya da salamlar olsun. Hər kəs salamlayır və əstəmaşaçılar, yazmağa davam edəyim. Biz də vaxtımız olduqca sizin yazdığınız rəyləri, sizin yazdığınız mesajları buradan səsləndirəlik. Buyur, Lalə. Mənə elə gəl ki, doğrudan həqiqətən o qız balacadır. Çünki nədənsə az yaşlılar mənə daha çox sevirlər. Hamınızı salamlayıram, öpürəm Rusiyadan, Belarusiyadan, Gürcüstandan. Yəni, başqa-başqa ölkələrdən də ki, balaca qızlar dəstəkləyirlər, oğlanlar da, balaca uşaqların hamısını öpürəm. Dərslərimizi yaxşı oxuyun, əlavə vaxtınızda da izləyərsiniz, amma bizim kimi dilli dilavər olmayın. Çətin deyil ki? Yox, bu aslında Rus salatasına benziyor biraz, benzerliği var. Biraz var. Biraz var, yani o değil. Bu salat ne salatıdır? Diyanet salatı. Diyanet salatı. Diyanet salatını maşallah yeganə sevə-sevə hazırlayır. Rəqib idi. Bu nə salatıdır? Dəyanət salatı. Ola da bilərdi ki, düşə bilərdi yeganə və yaxud da hamı sevə-sevə bişirdiyini, sevə-sevə hazırlayırdı. Yəni, mən hazırlamadım. Zeynəb salatı olsa cərməmə alardım hazırlamadım. İnandırım, sənə gözəl hazırlayan, elə qəşəng dad verərdi, hamı deyərdi, super, halal olsun, Laləyə belə qəşəng salat hazırlayır. Thank you.
Mən buradan bugün böyük bibimin gözün ağı qarası olan əlinin ad günüdür. Onu təbrik edirəm. Ürəkdən öpürəm. Daha sonra daimin həyat yoldaşının ad günüdür. Şəfəq xanımı ürəkdən təbrik edirəm. Bir də dünən mənim ürəyimin ad günü olub. Nur Əlinin 5 yaşı tamam olub. Onu da öpürəm. Deyəndə ki, Nur Əliyə, yəni Zeynəb sən nə deyir? Mənim ürəyimdir, mənim xayamdır, xayam. Xalan səni öpür. Yaxşı qızlar, siz davam edin, mən anaların yanına gedim, gəlirlər. Bir-birlərin elə keçir, xoşsuz da deyilə qadın. Hə, necədir vəziyyət? Yaxşıdır. İndi izah edeyim, o yuxanı nədə neyləyirlər? Salatı hazırlayandan sonra yuxanı ayrıca özləri yiyəcəklər. Əla, salatı yiyəcəklər. Yox, yuxanı qoyurlar, o salatdan torç kimi də üst-üstə, pillə-pillə düzəldəcəklər. Bəli, o formada üst-üstə düzəldəcəklər. Onu rulet kimi biz pişiririk, bunlar da yumru eləyir. Hə, bütün, bəli, bəli. Lavaş salat kimi. Çox maraqlıdır sözünüzü. Onsuz da burada hər bəzi yeməklər həqiqətən dağız olur, gedib evdən baxanda, o necə lavaşı doğrayacaq? Özləri doğrayıb qoyacaq, sən hazır götürürsən. Piroqdur da 6 yerə böyüləcəklər, 7-8 belə bizim üçün artırır. Yeməyib fikirləşirik, yeməyi necə əziyyət çəkdir. Sən onu fikirləşmə, ne dedin birdən güllət diri götürürsən? Mən yalan olmuşam, mən yalan olmuşam. Ay cəmaat, bax o zaman, deyilə mən çox yiyərim, bax bu bizə də qədər ki, qazanları qoyur qabağını yiyir. Tez alacaq, Məcidin əlində. Bu, Tərəvə xanım, Tərəvə xanım. Tərəvə xanım, yaxşı olacaq, narahat olmayın. İndi təxminən haradasa bir 10 dəqiqəyə sizi dəvət edəcəm. Gəlib qızların hazırladığı salatı yiyərsiniz. Zanına baxıb, bəli, qiymət verəsiniz. Çünki artıq o doğrama işləri çox tez gedir. Əladır hər şey. Ürək xanım, siz necəsiniz? Mən əlam. Təkə əla olun, həmişə. Həmişə yaxşı olun, bizi istədiniz. Mən gedim qızların yanına, siz burada söhbətinizi davam edin. Myself wondering, what did happen to the last 10? I ran away with my life fast forward, never turned back again. It's kind of funny that the more we pass time, the more we need to set the rewind. And 19 was the year I had to leave you, but now I'm seeing all the signs. Is this really happening? I can't believe it's true. I'm just as surprised as you. This really happened here. I can't be too sure, but one day I'll be yours again. Life lessons come one in a dozen. The other 11 give something from nothing. I sit here looking for an answer. Maybe the biggest question was in the last chapter. You gave me the soul I have today. Without you I never could have moved away. But now I see what you teach. I do believe I always should have stayed. Yeah. Is this really happening? I can't believe it's true. I'm just as surprised as you. Təkələ olsun. Gördüyünüz kimi əsləməşəsələr, qızlar baxın, bu yuxanı belə açdılar. Mayonez vurursan, dur, hə? Üstündən sonra nə eləyəsən? Mən mayonezin üstünə vurub qoyacam, bura sonra bu qarşı hazırladığımı tökəcəm. Daha sonra bir qatda eləyəcəm. Sonra kişnişlə qəşəng bəziyəcəm. Aydındır. Dəyanət. Dəyanət salatı hazırlayırsan, necədir vəziyyət? Belə, nə bilim, yaxşı olar hər halda. Hər halda yaxşı olar. Və biz də gözləyirik, görək son nəticə nəcür olur. Analar sözsüz ki, gələcəklər bunu, bayaq Tərənə xanım çox məhdəl qalmış ki, biz onu necə yiyəcəyik. Çox sadə, qurağından kəsirsiz yiyirsiniz. Hə, Zeynə? Tort. Mənə biraz mayonez verin. Biraz mayonez lazımdır. Qızlar, əziz tamaşaçılar, gördüyünüz kimi salatı hazırladılar, bu dəyanət salatını. Önlükləri açırıq, zəhmət olmasa.
Önlükləri çıxardaq. İndi adı dəyanət salasıdır. Ona görə də qızlar. Buyurun gözləmə otağına gedə bilərsiniz. Buyurun. Qızlar dəyanət salatını hazırladılar, əziz tamaşaçılar. İndi isə analar gəlsinlər, qızların hazırladığı bu gözəl, bu dadlı salatı yeyib dadına baxıb qiymət versinlər. Çox qəşəng, çox qəşəngdir, gedir, süper! Yes, salamım, yes! Onlarım üçün deyə maşın axtar. Zəhmət olmasa yiyək, Acun xanım. Bütün bunlar az sonra. Mənim işim gücüm olmasa mən evlənmirəm və salam. Ramiz, sən özün də çox yaxşı bilirsən ki, hozu özün adam kimi apara bilmir. İt oğlu. Hə, bu nə itdi, bunu dəstələ oyana görüb. Hür, ay itim, hür. Dür, itim, dür. Bu sözləri özün yazmısan? Bu işçəri qadan almayı, Ramiz. Kəndimizin sarımsağından. Medeniyetin olsun ya, fermazattı bura. Ne de? Mallah edin. Hala, sen kimsin? Ben Kerim'in mellimesim. Bu güllü kimdi? Bizimin kollarımın taqeti sensen, ayana. Benim de. Bəs gül. Ben köle deyirəm, ver bura gül. Yani ben bu gülü senden ötürü almışam da. Bəs ver de. Allah. O da görüşürüz, sağ ol. Hər kəsin ürəyi doludur. Vaqif toyuna hazırlaşır. Lətafət xala tələbə qızını fikirləşir. Talıb dayı şəriki ilə ətraflı danışmaq istəyir. İndi onlar ürəklərini rahat boşaldacaqlar. Çünki bölgələrdə yeni doğma tarifi ilə danışıqlar 3-cü dəqiqədən sonra pulsuzdur. Qoşulmaq üçün ulduz 138 diyez 5 diyez yes yığın. Baxsel, bax nələr mümkündür. İstehlakçıların 66% hesab edir ki, şokolad ləkəsi çətin təmizlənir. Xüsusilə soyuq suda yuyanda. Buna görə də biz Cold Zim formullu yeni persil yaratdıq. O, ən çətin gedən ləkələri əla təmizləyir. Mükəmməl persilin ən yaxşı formulu. Keyfiyyətdə Alman standartı. Hər kəsin ürəyi doludur. Vaqif toyuna hazırlaşır. Lətafət xala tələbə qızını fikirləşir. Talıb dayı şəriki ilə ətraflı danışmaq istəyir. İndi onlar ürəklərini rahat boşaldacaqlar. Çünki bölgələrdə yeni doğma tarifi ilə danışıqlar 3-cü dəqiqədən sonra pulsuzdur. Qoşulmaq üçün ulduz 138 diyez 5 diyez yes yığın. Baxsel, bax nələr mümkündür. Məcdi əqidə çıxı da görəm bərpa edərlər. Bunlarda əqidə yoxdur axı. Ermənilərin Şuşadakı Gövhər Ağa məscidini təmir etməkdə məqsədi nədir? Meyvə tərəvəzin idxalı Azərbaycana 17% mən çəki ilə deyirəm, qiymətlə yox, aşağı düşmüşdür. İxracda isə artım var. Dövlət Gömrük Komitəsinin sədri daha hansı faktları açıqladı? Onun çərxi tərsinə yox, dünyanı dolaşmaq üçün fırlanır. 10.000 kilometr məsafəni qət edən səyyah Azərbaycandadır. Adam olacaq. Adam olacaq. Avariya düşən qolu kəsilər, qıcı kəsilər. Orası yaralanar, burası yaralanar. Qaranfildən yorqanı var, döşək var, güllər var, evin atası tikib qoyub içində. Onun qəbrin ziyarət edib gəlmiş. Gecə küləkdi, dedim onun dağılan güllərindədən toplu sonra gəlmiş. Demişdi ki, bəlkə sizi toyuma dəvət eləyə bilməyəcəm, mənim nişanımda gəlin. Roza Muradovanın faciəsi qanları donduracaq. 14 aprel saat 13:00-da yolun sonunda.
Dəyanət salatı hazırdır. Doğrudan da biraz çox maraqlı bir salat alınır. Bunun üçün nə eləmək lazımdır? Bu maraqlı salatı yemək lazımdır. Dadına baxıb qiymət vermək lazımdır. Gülarə xanımdan başlayaq. Buyurun. Buyurun Gülarə xanım. Mən mayonez yeyə bilmirəm axı. Axırda da gəlsəz yiyəcəkdiniz. Necədir dadı? Çox qəşəng. Qəşəngdir qiymət? Çox qəşəng, çox qəşəngdir. Gedir sıfır. Qırmızı qap sıfır. Davam edir növbət ağ qap. Sıfır. Acı gəlir. Ağ qap sıfır. Keçdik. Qiymət? Mayonezi bunda azdır. 5. 5. Mayonez qatmıyız da burada. Bir üstümə yeyə bilmirəm. Davam edirik. Allah həbəs olur. Yox, sən daha çox narahat olursan. Mayonez var. Mayonez hamısında var. Buyurun qiymət. Sıfır. Sıfır. Davam edirik. Növbəti. Bozqab. Baxış əzlərim, bozqaba verəcəyim qiymət çox adam yemir, udmur, deyir, sırası sıfır verir. Ha? Niyə? Nədənsə taktikalarını dəyişiblər, bizim taktikaya keçiblər. Bu olsun 2. 2 və sonuncu yaşıl qab. Qiymət? Bu, mayonezi azdır. 5. Buna verək 5. 5, yaşıl qab 5, buyurun əyləşin. Ülviyyə xanım, buyurun. Suyumu verdin, olur mu? Sıfır. Sıfır, davam edirik. Eyv yox, mama, sən uzaqlar bunu. Çəhrayı qab, qiymət? Çox güzəldir. Sıfır. Sıfır, davam edirik, növbəti boz qab. Bir şey deyim. İndi çarş tapas. Ona boz görə, qab, qiymət? Qızıdan deyiləm. Sıfır. Sıfır və sonuncu yaşıl qab. Görə, Gülnarə xanım yaşıl qabda olan yeməyə hansı qiymət verir? İstiyotu da normal demiş həkim məndə. Diqqətli olun. Bu da olsun 4. 4. Çox sağ olun. Sıfırdan təşəkkür edirəm. Acun xanım buyurun. Sağ ol. Acun xanım hansı qiyməti verir? Bunlara mı üçünə deyən maşını axtarır? Zəhmət olmasa yiyək Acun xanım. Onun... Axtaranda olar, mən axtaranda yiyək. Mən heç vaxt üçün axtarmam. Sizin komandadan danışıram. Sıfır. Qırmızı qap sıfır, davam edirik, növbət ağ qap. Yox, yox, var. Və səndən şəhər kim çox düşdü? Yaxşı qiymət verəcək. Bir. Bir. Ağ qap bir. Heç olmasa buna da bir verin. Göyrənk. Qiymət. 4. 4, davam edirik, növbət üçün şəhər qap. Buna verin də mən 5000 birini. Yox, hamıya sıfır vermirəm, dəyanəti tapın, 5 verin. Qiymət? Ayvəniz demiş, 5. Çəhrəyə qap 5, davam edirik növbəti. Təşəkkür edirəm. Bu da 5.
5 tamam edirik və sonuncu yaşıl qab. Yaxşı olsun. Qırmızı qab, qırmızı qaba verəcəyiniz qiymət? Sıfır. Sıfır. Belə sıfır bir dəfə daha görürəm. Yeyin, qadına baxın. Bir. Bir. Sənə nə deyim? Dedim içinə bax. Dörd. Dörd. Cəhrayı qab. Salam, Lali, necəsən? Vay, gedirəm bura. Hə, get, get. Bir. Bir. Boz qal. Bir şey deyəməm, küstüm. Yazmışdı üstünə. Bu da bir. Boz qal, bir və sonuncu yaşıl qal. Çıxı sıfır verməz. Sağ ol. Bu yaşılın xərçində bir üç. Üç. Sağ ol, çox sağ ol. Buyurun, Elnarə xanım. Qiymət? Qırmızı qiymət. Sıfır. Əlah. Duz. Yəni, dəyanətin yeməyini, hazırladığını tapıb, o bizlərə sıfır verə bilirsəz, aferin. Sıfır. Nasıl qab idi? Ağ qab sıfır. Beş. Göy qab beş. Niyə beş o bizlərə sıfır buna beş? Qırmızı yanaqlarından ayağa alam. Dörd. Beş. Aferin. Şəhray qab, beş. Elə bildim, bir dənə beş olar, amma iki dənə beş oldu artıq. Mən tapsaydım, eləyərdim dənə. Boz qab. Bu da beş. O da beş və sonuncu yaşıl qab. Qiymət? Bu sıfır. Bu da olsun. Nə var, sıfır olsun da. Gördüyünüz kimi, əziz tamaşaçılar, analar qızların hazırladığı dəyanət salatını yedilər, dadına baxıb qiymət verdilər. İndi isə qızları dəvət edək, gəlsinlər. Qızlar buyursunlar, gəlsinlər. İlk olaraq, analar, qızların hansının hazırladığı salat hansı qabdaydı? İlk olaraq onu nəzərinizə çatdırım. Qırmızı qabda yeganə, ağ qab. Lalə, Göy qab, Zeynəb, Çəhrəy qab, Əsma, Boz qab, Dəyanət, Yaşıl qab, İlahə. Qızlar, kimin narazçılığı var, buyursun. Narazçılığı? Çox razıyam. Lalə verilən qiymətlərdən çox razıyam. Yəni, elə bilərlər ki, bilirdi. Boz qab mənim olanda dedim ki, ay dayı, yenə. Evdən gələndə mama demişdim ki, yuxuda görmüşəm, boz qab Zeynəbindir, qırmızı boş qab mənimdir. Boz qab da bəxtdən mənə düşür. Ona görə sərdən bu özünü öldürür ki, vay, qırmızı dəyanətin olsa öldürəcək məni. Yuxuya inanmayın, bala. Yəni, o qırmızını yuxuda görə bilərsin. Bilmiyəm. Lalə, necədir vəzir? Gördük mənə. Yaxşı. Analar, narazı deyilsiniz qızların hazırladığı salatdan? Qəşən salatıydı. Yaxşı salatıydı. Turşuluğu, biraz mayonezli bir də bunlar. Yox, qızlarıq deyil çox, qızların günahı deyil çox mayonezli. Mayonezinə də qız demədim, mayonez dedim. Görmüş bir azından, hamısı birbirinə oxşamadın, o da niyə? Yəni, göğərti bəzilərinə çox çatdı, bəzilərinə az çatdı, ona görə görmüşdən götürdünüz. Eyni də bölüşdürə bilərdiniz. Buyur, Əsma. Puanlar iyiydi, təşəkkür edirəm. Sıfır verənlərə də təşəkkür edirəm. Amma kəndim yediydim. Necə? Kəndim yediydim. Özünü yaxşı hiss eləmir. Hə, özünü yaxşı hiss eləmirsin? Ya, heç. Niyə? Bilmiyorum. Yaxşı olar, buyur Lalə. Bir də onu demək istəyirəm ki, sadəcə deyirsiniz ki, yəni göğərti hamı eyni verilmişdi. Yəni deməyin biraz deyirlər cırnayırsan, cırnamağa görə demirəm. Sadəcə göğərtini bizə verəndə deyilmişdi ki, tərkibinə də göğərti qatacaqsınız, üzərinə də göğərti tökəcəksiniz. Ola bilər ki, fikir verməmişəm, yəni yanıla da bilərəm. Bəzi adamlar, hansı ki göğərtisi üstünə çox olan çox insanlar, olur, tərkibinə göğərti qatmayıb. Bəli. Amma deyə bilmərəm, ha, qatmayıb, əminliklə də deyə bilmərəm. Ola bilər ki, qatmayıb ki, üstünə elə çox olub. Aydındır, elə isə mən hal-hazırda bu günə olan xalları deyim, Lalə, 7 xal toplamışsan. Yecanə, 10 xal toplamışsan. İlahə, 12 xal. Əsma, 16 xal. Dəyanət, 17 xal. Öz salatına 17 xal. Yoxşudur. Zeynəb,
ən çox xal 18 xal toplamışam. Elə bunu qabları sən niyə yuyursan Lalə qala-qala? Biz kömək eləyirəm, uzaqdan duran deyəm, Lalə möhkəm ol, yul. 7 xal toplayıb, Lalə bugün ən az xal toplayan sənsən. Yo, indi mən də deyim də, Məcid müəllim, dünənlərim tələb eləmişdilər, yəni xal çıxılmağına görə. Yəni qızlardan soruşuram, sizə deyilmişdimi tərkibinə də qatın üzərinə də qatın? Deyilmişdir. Deyilmişdir. Yəni tərkibinə də üzərinə də qatın. Mən də içinə də qatıb, üzərinə də qatdım. Burada da yanılma olur. Bunun da nəticəsini biz həftə sonu biləcəyik sözsüz ki. Aydındır, dəfələrcə soruşmuşsunuzsa, həftə sonu bütün nəticələr bilinəcək. Kimin xalı çıxılır, kimin xalı çıxılmır, kim düz elədi, kim səhv elədi. Bunu həftə sonu biləcəyik. Əziz tamaşaçılar, sabah analar bu həftənin son yeməyini bişirəcəklər və görək bu həftə sözsüz ki, Əsma və Ülviyyə xanım toxunulmazdır və görək digər toxunulmaz kim olur. Bunu sabah hazırlanan yeməyin və qızların xal səs verməsindən sonra, ümumi xallar toplanandan sonra biləcəyik sözsüz ki, bunların hər birini bilmək üçün nə eləmək lazımdır? Qızana kimi reality şounu izləmək lazımdır. Bugünlük bu qədər, hələlik. İlahənin veriliş öncəsi halı pisləşdi. Çox uzdanıb, qança atılan böhtan Aygün xanımı hiddətləndirdi. 50 dənə yalan böhtan şər atırsınız, bir dənəsində olanı mən demişəm, yaxşı eləmişəm. Sən də ümumiyyətlə biraz göynə get ki, aşağı baxanda səni görünməzsin. Sıfır. Sıfır. Bizdən ya. Zeynəb 5 verdiyinə görə sıfır. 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 Görürsən, bax. İçində göyərtin yoxdur. Yoxdur, yox dərəcəsi kimidir də, demək olar. Amma üstünü doldurublar. Yoxdur, konkret yoxdur, ona görə də üzərində göyərti çoxdur. Üstünü doldurublar, içində heç nə yoxdur. Əslində taktikanı tərkibində mənim biberi bildirlər. Tərkibində eləmək olar, görünüşdə eləmək olmaz, olar amma elə elədi. Mayonezi deyirlər, çox